məhkəmə tərəfindən Ruben Vardanyan barəsində 4 aylıq həbs qət imkan tədbiri seçilib. QED-dəki Ruben Vardanyan ötən gün Laçın dövlət sərhədindən buraxılış məntəqəsində saxlanılıb. Ermənistan və vətəndaşı olan 1968-ci il təvəllüdü Ruben Vardanyanın Cinayət Məcəlləsinin 214.1 terrorçuluğu maliyyələştirmə, 279.3 qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların yaradılmasında və ya fəaliyyətində iştirak etmə və 318.1-ci Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə nəzərdə tutulan cinayət əməllərinin törətməsinə əsaslı şübhələr müəyyən edilib.